Amerika Birleşmiş Ştatlarının baş qərargah rəisi General Martin Dempsey'nin dünən etdiyi xəbərdarlıq artıq bugün özünü doğruldur. Amerikalı hərbiçi demişdi ki, IŞİD'in Bağdada hücumu qaçılmazdır. Bugün məlum oldu ki, IŞİD Bağdadın düz 12 kilometrliyində qərarlaşıb. Bəs necə olub ki, IŞİD'i yenmək olmur? İlkin Kərimovun reportajı. IŞİD terror qruplaşması İraqın şimalında zəbt etdiyi şəhərlər sırasına birini də əlavə edib. Anbar vilayətinin Hit şəhəri də artıq IŞİD silahlarının nəzarətinə keçib. İraq ordusu, Kürd dəstələri terrorçuların qarşısına davam gətirə bilməyərək şəhəri tərk ediblər. Əvəzində Hit şəhəri ilə bərabər IŞİD'in daha da güclənməsi üçün onlara xeyli sayda silah-sursat, texnika hədiyə etmiş olublar. Bağdadın işğalı da qaçılmazdır. IŞİD silahlılarının hazırda Bağdadın 12 kilometrliyində olduğu döyüşlərin Bağdad aeroportu yaxınlığında getdiyi bildirilir. IŞİD Bağdadı içəridən də sarsıtmağa başlayıb. Kazimiyyə rayonunda avtomobilə yerləşdirilmiş partlayıcının işə düşməsi nəticəsində 32 nəfər ölüb, 52 nəfər yaralanıb. Göründüyü kimi Birləşmiş Ştatların aviazərbələri Suriyanın Kobani vilayətində olduğu kimi İraqda da terrorçuları zərərsizləşdirməkdə nəticəsizdir. Ekspertlər bildirir ki, IŞİD artıq hava zərbələrindən yayılmanın yollarını da tapıb. Üstəlik onlara kəşfiyyat məlumatları da vaxtında ötürülür. Hər halda Birləşmiş Ştatların 100 minlik Səddam ordusunu darmadağın etdiyi halda bundan dəfələrlə az döyüşçüsü olan IŞİD'i məğlub edə bilməməsi şübhəli görünür. Bu görüntülər yeni terrorçuların hazırlanması prosesidir. Yeni işçiləri həm fiziki olaraq əlbəyaxa döyüş qabiliyyətləri, həm də taktiki silah atışları, güllələrdən, hava zərbələrindən yayılma yolları öyrədilir. Bəzən fikirlər səsləndirilir ki, IŞİD-ə qarşı həm də qoy döyüşlər aparılmalıdır. Amma terrorçuların yerüstü əməliyyatları da açıq-aşkar üstünlüyü özünü göstərir. Diqqət yetirin, IŞİD-çi atəş altında olan silahdaşını ərazidən necə çıxarır? Çadırların üzərinə diqqət etsək, Birləşmiş Ştatlar yazısını görmək olar. İşi sıralarına qoşulanların əksəriyyəti bir vaxtlar Ərəb baharında Hüsnü Mübarəki, Qəddafini və digər dövlət başlarını devirən şəxslərdir. Başqa sözlə, onlar elə qərbin maraqlarını qoruyan şəxslər olublar. Qərb dövlətlərindən IŞİD-ə qoşulanlar da az deyil. Onların əksəriyyəti sosial şəbəkələr vasitəsilə bir-biri ilə əlaqə yaradaraq qruplaşmaya can atırlar. Son məlumatlara görə IŞİD-in 30 minin artıq döyüşçüsü var. Təsəvvür edin, IŞİD İraqın Mosul və digər iki şəhərini cəmi 800 silahlı ilə alıb. Cari ilin iyun-oktyabr aylarında IŞİD 5 minin artıq Kürd və digər millətlərdən olanları qəddarcasına öldürüb. Terrorçular təkcə neftdən hər gün 2 milyon dollar əldə edir. IŞİD elə ki, qarşısı alınmaz görünür. Amma Kürdlərə əsir düşən işçilərin halına nəzər saldıqda, məlum olur ki, onlar elə də məğlub edilməz deyirlər. İndi hər kəsdə sual yaradan da elə budur, niyə IŞİD-i məğlub etmək istəmirlər?